İndiki vəziyyətdə ölkələr arasında baş verən müharibələr, qarşıdurmalar və kataklizmlər fonunda dünya barıt çəlləyini xatırladır. Baş verən proseslər az qalır oxun yaydan çıxıb hərəkət trayektoriyasını dəyişə biləcək qədər təhlükəli gərginlik dalğası yaradır. Amma gərginlik yaşayan ölkələrdən fərqli olaraq Azərbaycanda sabitlik hökm sürür. Azərbaycan bu sabitliyi 2023-cü ildə ərazi bütövlüyünü və suverenliyini təmin etməklə qazandı. Rəsmi Bakı artıq dünyaya sülh mesajı verir. Cənubi Qafqazın inkişaf etmiş ölkəsi kimi regionu kənar təsirlərdən qoruyur. Təbii ki, buna 30 illik Qarabağ probleminə nöqtə qoymaqla nail oldu. Amma bəzi qüvvələr, konkret desək Rusiyadakı liberallar Qarabağ məsələsini gündəmə gətirməklə sərsəm iddialar irəli sürürlər. Çünki Qarabağ müharibəsinin nəticələri, sülhməramlıların regionundan erkən gedişi, ermənilərin bölgəni öz istəyi ilə tərk etməsi Rusiyanın planlarını alt-üst etdi. Echo Moskva radiosunun keçmiş baş redaktoru Aleksey Venediktov da elə bunu deməyə çalışıb. İrəvanda bu istiqamətdə jurnalistin suallarını cavablandırıb. Если вы думаете, что у вас закончилась Карабахская война, вы ошибаетесь. Siz Ermənistanla Azərbaycan arasında müharibənin bitdiyini hesab edirsiniz? Əgər belədirsə, səhvsiniz. Kreml hələ də Azərbaycanın həbsə saxladığı Ruben Vardanyanı unutmayıb. Ümumiyyətlə, Rusiya üçün Qarabağ məsələsi bitməyib. Moskva hər zaman erməniləri Azərbaycanlara nisbətən daha yaxın hesab edib. Ekspertlər deyir ki, Venediktov Rusiyanın adından belə danışırsa, deməli Kreml vasitəsilə mesaj verir ki, onlar üçün Qarabağ məsələsi bitməyib. İndi sual yarana bilər ki, hər zaman liberal mövqeyi ilə seçilən Aleksey Venediktov necə Rusiyanın adından danışa bilər? Məsələ gün kimi aydındır. Liberal mövqedə dayananlarla Qarabağ mövzusundan istifadə edib Cənubi Qafqazda qalmaq istəyən qüvvələrin maraqları burada üst-üstə düşür. İllərlə Fransaya sığınan Vladimir Pozner kimlərini də bu siyahıya əlavə etmək olar. Venediktovun bu pozucu, təxribatçı fəaliyyət fikirləri səsləndirməsinin bir neçə səbəbi var. O ilk növbədə Rusiyanın iştirakı olmadan Cənubi Qafqazda, yəni Azərbaycanla Ermənistan arasında sülhün qeyri-mümkünlüyünə işarə edir. Yəni Rusiyada radikal millətçi və şovinist dairələrdə, o cümlədən Kremlin kularlarında müəyyən siyasi dairələrdə belə fikir olub ki, Azərbaycanla Ermənistan arasında sülh yalnız Rusiyanın iştirakı ilə mümkün olmalıdır. Yəni Cənubi Qafqazda Rusiyanın geosiyasi üstünlüyünü, təsirini saxlamaq üçün bölgədə əvvəl münaqişələrdən faydalanıblar. İndi isə Azərbaycanla Ermənistan arasında münaqişə yaradılıb. İndi isə idarə olunma sülh modelinin tətbiqinə çalışırlar. Venediktovun bu bəyanatları, bu açıqlamaları İrəvanda verməsinin digər səbəbi isə Ermənistanda hesab edirəm ki, 2026-cı ilin iyun ayında keçiriləcək parlament seçkiləri ilə bağlıdır. Məlumdur ki, həmin seçkilərdə iştirak edəcək revanşist müxalifət, yəni kilsəyə bağlı, keçmiş Qarabağ klanının nümayəndələrindən ibarət revanşist müxalifət Rusiyanın dəstəyinə ümid eləyir və deməli sülh prosesinin reallaşmasının əleyhinə çıxır. Ermənistan müxalifətinə yönəlik bir dəstək mesajıdır. Amma bütün bu cür bəyanatların ciddi fayda verəcəyini düşünmürəm. Görünən odur ki, Qarabağ mövzusundan istifadə edib Cənubi Qafqazda qalmaq istəyən qüvvələr hazırki reallığı həzm edə bilmirlər. Əgər Qarabağdan gedən ermənilərin heç biri Qarabağa qayıtmaq istəmirsə, baş nazir Paşinyan ermənilərin Qarabağa qayıdışını sülh prosesi üçün zərərli hesab edirsə, onda Rus liberallarını narahat edən nədir? Özlərini azad hesab edən liberallar niyə başqa ölkələrin azadlıq və dövlətçilik hüquqlarını məhdudlaşdırmağa çalışırlar? İmperiya təfəkküründən hələ də çıxa bilməyən liberallar Rusiyanın gələcəyi üçün demokratik vizyon yarada biləcək gücdə deyirlər axı. Ümumiyyətlə, Qarabağ mövzusunu əlində bayraq edib Cənubi Qafqazda qalmaq istəyən qüvvələrə bir daha bəyan edirik ki, Qarabağ mövzusu bitib. Regionun təhlükəsizlik arxitekturasını artıq Azərbaycan müəyyən edir. Azərbaycan Ermənistan nümayəndələrinin iştirakı ilə sülh körpüsü təşəbbüsü qrupu yaradılıb. Onların İrəvana və Bakıya qarşılıqlı şəkildə səfərləri gerçəkləşib. Azərbaycan qarşıdakı mərhələdə sülh müqaviləsinin imzalanması, kommunikasiyaların açılması, regional əməkdaşlığın dərinləşməsi, Cənubi Qafqazın gələcəyinin müharibə ritorikasından tamamilə uzaqlaşdırılması istiqamətində əməli addımlar atır. Odur ki, Cənubi Qafqazda qalmaq hülyasına düşənlər istəsələr də, istəməsələr də reallıqla barışmalıdırlar. Venediktov kimilər və digərləri də bunu nəzərə almalıdırlar. Bilməlidirlər ki, qarşılarında şərtləri qəbul olunan, dünyaya nümunə göstərilən Azərbaycan var.
Simnarə Həmid qızı, Real.